Dəyərli izləyicilərimiz, sizlərə Köhnə Bazarın qarşısında Kristal Abşeron 1 yaşayış kompleksində Kupçalı, orijinal, iki otaqlı bir mənzil çəkib təqdim edəcəm. Daxil olaq mənzilə doğru. Daxil olduq mənzilə doğru. Videonun əvvəlində gördüyünüz kimi Xırdalanın tam mərkəzində yerləşir. Köhnə Bazarın qarşısında Kristal Abşeron 1 yaşayış kompleksində. Orijinal iki otaqlı bir mənzildir. Kupçalıdır, orta mərtəbə, orta blokdur. Əsas giriş hissəsindən başlayaq çəkilişə. Baxın, əsas giriş hissəsidir. Bu hissədə yerləşir evin sanitar qovşağı. Bütün aksesuarlar quraşdırılıb, tam hazır vəziyyətdə duş kabini yığılıb. Orijinal iki otaqlıdır. Bu hissədə yerləşir evin mətbəx hissəsi, mətbəx mebeli yığılıb, tam hazır vəziyyətdə. Mətbəxdə balkona çıxmaq üçün yer nəzərdə tutulub. Baxın, balkon bağlanılıb. Kombisidir, qazıdır, suyu, işığı, kupçası hazır əldədir. Orijinal iki otaq mənzil axtaranlar ekrana yaxın əyləşsin. Evdə görünən əşyalar da qalır. Düzdür, elə çox əşya yoxdur, amma qalır. Bu hissədə isə yerləşir belə geniş və böyük yataq otağı. Həqiqətən çox gözəl bir mənzildir. Orijinal iki otaq, kupçalı, ipotekaya tam yararlı bir mənzildir. Bu hissədə isə yerləşir belə geniş və böyük qonaq otağı. Xırdalan şəhərində Kristal Abşeron 1 yaşayış kompleksində yerləşir mənzilimiz. Start qiymət 114 min manat. Real alıcıya təbii ki endirim olunacaq. Əlavə nə sualınız olarsa aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.